Hər vaxtınız xeyir. Vaşinqtondan Amerikanın Səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam bu gün dünyaya baxışda izləyəcəksiniz. Donald Trump Çinə qarşı əlavə 325 milyard dollarlıq tarif tətbiq edə bilər. Vatikanın gender seçimi və dəyişilməsini rədd etməsi tənqidlərlə qarşılanıb. New Yorkda vertolyot qəzasında pilot həlak olub. ABŞ prezidenti Donald Trump Çindən ixal edilən məhsullara əlavə 325 milyard dollar dəyərində tarif tətbiq etməklə bağlı hədələr səsləndirib. Trump bunu prezident Xi Jinpingin bu ayın sonu onunla ticarət danışıqlarında iştirak etməyəcəyi halda edəcəyini bildirib. Trump bu ayın sonu Yaponiyanın Osaka şəhərində G20 ölkələri liderləri toplantısında Xi ilə görüşəcəyini gözləsə də, rəsmi Pekin görüşü ictimai şəkildə təsdiq etməyib. ABŞ prezidenti əlavə edib ki, Xi ilə görüş baş tutmasa Çindən ixal edilən məhsullara tətbiq edilmiş 200 milyard dollar dəyərində olan tariflərə əlavə tariflər tətbiq ediləcək. Dünyanın iki ən nəhəng iqtisadiyyatı arasında aylarla davam edən danışıqlar hal-hazırda dayandırılıb. Vaşinqton, Pekini razılaşdırılmış şərtləri icra etməməkdə ittiham edir. Çin isə bu iddianı rədd edib. Çinin Xaricilər Naziri ticarət müharibəsini istəmədiklərini, lakin bu baş verəcəyi halda bundan qorxmadıqlarını deyib. Vatikan insanların genderlərini seçmək və ya dəyişmək ideyasını rədd edərək bildirib ki, bu ənənəvi ailələrə təhlükə yaradır. Bazar ertəsi çıxarılan yeni təhsil sənədində Vatikanın Katolik Təhsil Departamentindən bildirilib ki, gender azadlığı ideyası hissiyyat və istəyə əsaslanan qarışıq azadlıq məfhumundan başqa bir şey deyil. LGBT-nin parad ayı açıqlanan sənəd dərhal LGBT katoliklər tərəfindən tənqid edilib və sənədin homoseksuallar və transgenderlərə qarşı dözümsüzlük və zorakılığa çağırdığını bildirib. Əslində, bu çox mühüm ildir. Bizim hüquqlarımız uğrunda mübarizə apardığımız bir vaxt katolik məktəblərinə bizim hüquqlarımızın, bizim seçimimizin əleyhinə bir istiqamət götürmək əmri verilməsi cəfəngiyatdır. Təhsil insanların seksual mənsubiyyət və ya sevmək seçiminə müdaxilə etməlidir. Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən məhəbbət və seksual seçim təbii hal hesab edilir və buna görə də buna hörmətlə yanaşılmalıdır deyə Homoseksual Mərkəzinin sözcüsü Fabrizio Marazo bildirib. Yeni Yollar adlı homoseksual, biseksual və lezbiyanların hüquqlarını müdafiə təşkilatının rəhbəri Francis De Bernardo bildirib ki, Vatikanın gender barədə ideyaları köhnə və yanlışdır və faktlara əsaslanan müasir elmi göz ardına alır. New Yorkda göydələnin damına dəyən vertolyotun pilotu həlak olub. Yanğın söndürmə departamentinin bildirdiyinə görə vertolyotda başqa heç kəs olmayıb. Qəzaya uğrayan vertolyot alovlansa da onu tez bir zamanda söndürməyə nail olunub. Binadakı insanlar arasında xəsarət alan yoxdur. Şahidlərin paylaşdığı videolarda binaya zərər dəymədiyi göstərilir. Dunay çayında aşan turist qayığından əlavə cəsədlər çıxarılıb. Ötən ay Macaristanın paytaxtı Budapeştin Dunay çayında aşan turist qayığından əlavə cəsədlər çıxarılıb. Qayıq aşdığında Cənubi Koreyadan 26 turist və 2 heyət üzvü həlak olmuşdu. Dalğıcılar qayığın sudan çıxarılması ilə axtarışlar həyata keçirib. Belə ki, qayığın gövdəsində cəsədlərin qaldığı ehtimal edilirdi. Mayın 29-da daha böyük qayıqla toqquşan turist qayığı nəhəng qaldırıcı kranla sudan çıxarılıb. 8 nəfər hələ də itkindir. Hadisədən sonra 7 nəfərin xilasına nail olunub. Bazar ertəsi gecə saatlarında silahlı şəxslərin Malinin mərkəzi bölgəsindəki kəndə hücumundan və azı 95 nəfəri qətlə yetirməsindən sonra rəsmilər etnik qrupları səbirli olmağa çağırıb. Mali hökumətinin sözçüsü etnik Filani döyüşçülərinin etnik Dogon xalqının yaşadığı kəndə hücumu zamanı azı 19 nəfərin itkin düşdüyünü bildirib. Dogon fermerləri ilə Filani çobanları arasında düşmənçilik illərdir davam edir. Mart ayının 23-də də həmin regiondakı Ogosagu kəndinə silahlı hücum zamanı 160-a qədər Filani öldürülmüşdü. Həmin hücumda Dogon ovçuları günahlandırılmışdı. Mühüm xəbər və reportajlarımızı, habelə bloqlarımızı Amerikanın Səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanansesi.org-dur. Vaşinqtondan Amerikanın Səsinin televiziya studiyasından sizə sağolaşıram. Salamat qalın.